Şimali Carolina Üniversitesi'nin profesörü Robert Lance bildirib ki, ölümdən sonra insanlar müəyyən paralel məkana düşürlər və yenidən dirçəlmək şansı əldə edirlər. Alim insanın həyatını yaxın gələcəkdə çiçək açmaq üçün solmuş bitki ilə müqayisə edib. Lance öz nəzəriyyəsini biosentrizm nəzəriyyəsinin köməyi ilə sübut edib. Əvvəllər ABŞ-ın Kaliforniya Üniversitetinin əməkdaşları paralel dünyaların mövcud olduğunu bildiriblər.